Salam uşaqlar. Bugünkü dərsimizdə onluq kəsrlərin vurulması və bölünməsini öyrənəcəyik. Onluq kəsrlərin vurulması və bölünməsi iki cür olurdu. Vergüllərin sürüşməsinə görə vurma bölmə və yaxud da vergüldən sonraki onluqların sayı qədər. İlk növbədə vergülün sürüşməsinə görə vurma bölmə baxaq. Burada nümunədə gördüyünüz kimi vergülün sürüşməsi deyəndə nəyi nəzərdə tutur? Yəni onun onluq kəsrin vurulduğu onluğa görə. Yəni onluq Hı -hı. Onluq kəsir vurulsun onluq. Onluq nədir? Onun misilləri, onun qüvvətləri. Belə yazın. Bu 10 ola bilər, 100 ola bilər, 1000 ola bilər, 10.000 ola bilər və bu şəkildə 100.000 belə davam edə bilər. Yəni eyni yerinə hansı ədəd qoyacağız, onun misli qədər. Bu belə. İndi baxaq görək necə həll edirik, ümumi qaydaya baxaq. Deməli, qaydaya görə belədir. Əgər onluq kəsiri ona böldükdə və yaxud da onun qüvvətlərinə böldükdə sıfırların sayı qədər, onun qüvvətləri qədər vergülü durduğu yerdən sola doğru sürüşdürürük həmin addım qədər. Necə ki, onda bir sıfır var. Bir sıfır olduğu üçün bir addım sürüşdürüb, bir addım daha sonra həmin nöqtədən vergülü atırıq. Baxın, 1 və 2-nin arasındaydı vergül. Oradan bir addım gəldi, düşdü 3 ilə 1-in arasına. Bu da bunu belə qeyd etdim. Bunu niyə görə alırıq? Gəlin baxaq niyə görə alırıq? İndi təsəvvürən bu onluq kəsr şəklində yazsaq. Onluq kəsri adi kəsr şəklində yazsaq. Məsəl üçün nə eləyirdi? Adi kəsr çevirdikdə olduğu kimi yazırdıq. Vergül atıb olduğu kimi yazırdıq. Məxrəcə isə buradakı vergüldən sağdakı ədədin qədər sıfır olan ədəd yazırıq. Onsuz da oxuyanda da elə oxuyurduq. 731 tam onda 2. 731 tam onda 2. Görürsünüz, onda 7312 aldı. İndi nə edir? Deyir ki, bu ədədi 10-a böl. 10-a böləndə nə edirik? Tərsinə 10-da 1-ə vurur. Yəni onun tərsinə vurur. Vuranda nə aldıq? Görürsünüz? Yazaq. 7312 bölünsün 100. Və bunu qayıdıb biz onluq kəsrə çevirəndə nə edirdik? Ədədi yazırdıq. Sürətli ədədi. Daha sonra onların sayı qədər sağdan solda sayıb addım atıb vergi qoyurduq. Məsəl üçün 2 dənə 0 varsa 2 addım atırıq. 1, 2. Buradan vergi qoyduq. Nə oldu? 73 tam %12. İndi biz hər dəfə bu addımı təkrarlamaqdansa qısa şəkildə buna baxırıq. Qısa şəkildə onun qüvvətlərinə baxırıq. Əgər mən 731 tam onda 2-ni 100-ə bölsəydim nə edərdik? Bu səfər onun qüvvətidir. Yəni onun qüvvətidirsə, onda 2 dənə 0 var. Yəni onun qüvvətidir. Onda olduğu yerdən biz nə edirdik? 2 addım. 2 0 varsa 2 addım atırdıq. 1, 2 addım atdıq. Onda ədədimizi yazaq. Vergülü oradan qoyuruq. 7 vergül qoyuldu. Nə aldıq? 7 tam 1000-də 312. 100-ə böldük və vergül buradan sürüşüb bura gəlir. Eyni şəkildə vurmada da budur. Amma ilk növbədə hələsi bölməyə baxaq biz. Burada gördüyünüz kimi 7 tam %53'ü nə edib? 10'a bölüb, 10'a böləndə ilk növbədə vergülü buradan bura gətirib, vergülü yerləşdirib. Amma vergülü yerləşdirdim, vergülün qarşısında bir tam olmalı, yəni 0 tam. Ona görə 0'ı da yerləşdirib, 0 tam 1000'də 753 aldım. İndi isə o birisine baxaq. Digərində isə görürsünüz ki 753 tamdır. Yəni sadəcə burada vergül qoyub, yəni kəsrisi 0'dır. Tamı yazın. Həmin tamı 10'a bölürük. Yenə 10'a böləndə nə alırıq? Eyni şəkildə 712 10'a böləndə vergül buradan sondan əvvələ gəlir. Və 75 tam 10'da 3 almış olur. Necə ki, məsəl üçün 65'i 10'a böləndə bu şəkildə yaza bilərik. 65'i 10'a böləndə indi təsəvvür edirik 65 tam vergül kəsr hissəsi 0'dır. Həmin ədədi də 10'a böləndə həmin vergül sürüşüb gəlirdi bir addım sonraya. Olurdu cavab 6 tam 10'da 5 və sonda 0 silinir dedik vergüldən. Və yaxud da 65'i biz bölə bilərdik. Məsəl üçün 65'i 100'ə bölə bilərik. Yəni onun kvadratına. 65'i onun kvadratına böləndə nə edirik? Onda yenə eyni şəkildə 65'i 65 belə təsəvvür etsək ki, 65 tamdır və kəsr hissəsi 0'dır. Aralarında vergül var. Həmin vergül 1, 2. 2 addım. Yəni, bunu ona bölsək. Yəni, 2 addım olanda nə edirdi? Gəlirdi bu vergül, gəlir, bura düşürdü. 1, 2.
Və vergülü bura düşəndə onda belə bir fikir yaranır. Eynilik 65 yazırdı. Əvvəlinə vergül atırıq. Əgər ədədin əvvəlinə vergül atırıqsa, sıfır tamı da yazırıq. Yəni sıfır tam %65. Bu şəkildə. Bu bölməsi. Gəlin indi vurmasına baxaq. İndi vurmasında. Vurmasında da eyni şəkildə. Necə ki biz bölmədə sağa doğru gedir, sola doğru gedirdik. Bölmədə yazın. Onun üstü enin. Bölməsində sağa doğru gedir, sola doğru gedirdiksə, vurmada da sağa doğru gedirik. Eyni şəkildə. Vergülü həm sağa, həm də sola sürüşdürürük. Gəlin baxaq. Burada bir nümunə görürsünüz. Deməli nümunəyə nə deyir? Yenə bax, həmin ədəddir 73 tam %12'dir. Həmin ədədi artıq biz ona vurmuşuq. Bayaq ona bölmüşdük. İndi ona vurduq. Ona vuranda nə etdik? Bax mən deyirdim ona böləndə sola doğru gedirdi. İndi sağa doğru getməlidir. N qüvvətləri qədər sağa. Burada n nədir? Qüvvəti 1-dir. Deməli 1 adım sağa getməlidir. Və buradan atılmalı. Fikir verin. Vergül 1-dən 3 ilə 1-in arasından 1 ilə 2-nin arasına gəldi və bura atıldı. Yenə eyni şəkildə burada gördüyünüz kimi 753 tam onda içini ona bölüb ona vurub. Əgər biz ona vuranda nə edirdik? Ona vurduqda n üstü 1, ona vurduqda sağa doğru. Yəni vergül artıq sağa doğru gedəcək. Yox, ona bölsəydim əgər mən onun üstünə, artıq vergül sola doğru gedəcəkdir. Amma indi sağa doğru gedir. Və sağa doğru vergül əvvələ atılır. Vergül əvvələ atıldısa, vergüldən sonra bir sıfır qoyulur. Yəni kəsr salınır. Daha doğrusu belə demək olar. Ədəd tam hissəyə çevrilir. Bu sıfır atılacaq, onsuz da olacaq ədəd tam. Yəni siz hardasa, məsəl üçün, belə bir ədəd görsəydiniz, 75 tam %32. Həmin ədədi ona vursaydık, ona vuranda cavabı almışıq, bir dənə ala bilərik. Ona vuranda cavabı nə almış olardıq? Vergül bir vahid sürüşəcəkdir sağa. Onda yazasıydıq cavabda. 753 tam onda 2. Və yaxud da həmin ədədi, eyni ədədi 75 tam 32-ni bu səfər bölürük. Bölək 10-a. Cavabımız olacaqdır. Deməli, böldüyümüz üçün həmin vergül sola doğru sürüşür bir vahid. Bir addım sola sürüşdüyü üçün cavab da olur 7 tam vergül 1000'də 532. Ki veririz. Ortadakı vergül vuranda sürüşdü sağa, böləndə sürüşdü sola. Bu da bu şəkildə. Bu vergülün sağa və ya sola sürüşməsi ilə idi. Gəlin siz bir dənə də 100'ə bölün. Məsəl üçün yazaq. 75 tam 75 tam %32 bölünsün 1000 bərabərdir. 1000 olması nə deməkdir? 1000 olması o deməkdir ki, həmin ədəd onun kubudur. Onun kubu. Yəni 3 dənə 0. Onunla 3. Onun kubudursa addım 3 addım atmalıyıq deməli. Nə edirdik? Bu səfər də böldüyümüz üçün, vurduğumuz üçün onun kubuna başlayırıq. Vuranda nə edirdik? Sağa doğru gedirdik. 3 addım. Ona görə də yazırdıq ədədimizi 75 tam 32 və vergülü buradan sürüşdürürdük. 3 adım. 3 adım sürüşdürdüyümüz üçün 1, 2. Amma 3-cü adım boşdur. Burada necə ki, baxın. 1-ci adım, 2-ci adım, amma 3-cü adım boşdur. Boşluğu nə edirdik biz onluq kəsrlərdə? Dedik, sıfırla doldururduq. 3-cü addımı yazdıq. Və bura bir vergül atdıq. Vergüldən sonra da həmişə nə olur? Sıfır yazılır. Amma adətən sonda vergüldən sonraki sıfırlar onluq kəsirdə silinir. Və gördüyünüz kimi cavabımız nə oldu? Əgər biz 1000'ə vursaq, cavabımız 75.320 oldu. Bununla da vergülün sürüşməsi ilə vurma böləni izah etdik. Gəlin indi başqa nömrəyə baxaq. İndi isə dərsimiz bu qədər. Bugünkü dərsimizdə onluq kəsirlərin vurulması və bölünməsi nömrə. 2 növbə var idi. Vergülün sağa və sola sürüşdürülməsi. Vuranda sağa sola sürüşürdü, böləndə isə sola sürüşürdü. Daha sonra isə vergüldən sonraki ədədlərin sayılması ilə vurma və bölmə idi. Bu qədər. Ümid
Əgər öyrənmək istədiyiniz nöqtələr və yaxud da sizə qaranlıq qalan yerlər varsa, yorum hissəsinə qeyd edə bilərsiniz. Məmnuniyyətlə cavablandırmağa çalışarım.